Salam xanımlar, hər vaxtınız xeyir olsun. Bugün sizinlə yupyumuşaq, çox dadlı zebra keksinin hazırlanmasını paylaşacağım. Bunun üçün bizə lazım olacaq 4 ədəd otaq temperaturunda yumurta, 1 stəkan şəkər tozu əlavə edib yaxşıca ağarana qədər çalırıq. Yaxşı ağarıb köpüklənməlidir. Daha sonra 1 stəkan süd, 1 stəkan duru yağ əlavə edib tekrar çalacağım. Çox çalmağa ehtiyac yoxdur. İndi quru ərzaqlar əlavə edəcəm. Məndə bu ölçüdə 2 stəkan yarım un getdi. 1 ədəd kabartma tozu, 1 ədəd vanil. Unu az-az əlavə etmək lazımdır. Hər kəs də eyni olmaya bilər. Ona görə az-az əlavə edib, ehtiyac olarsa tekrar əlavə edin. Gördüyünüz kimi bu qatlıqda keks xəmri alınmalıdır. 2 hissəyə bölüb, 1 hissəsinə kakao əlavə etdim. 2 xörək qaşığı kakao əlavə edib qarışdırdım. Formanı əvvəl yağlayıb, sonra biraz un vurmuşam. Sobanı da əvvəlcədən 180 dərəcədə isitmişəm. Gördüyünüz kimi bu qaydada biraz kakaolu xəmir, biraz da ağ xəmirdən əlavə edib. Keksin forması dolana qədər, xəmir bitənə qədər bu qaydada edəcəm. Siz istədiyiniz kek formasında hazırlaya bilərsiniz. Mən də bu forma olduğu üçün bunu da hazırladım. Keks bişənə qədər 30 dəqiqə sobanın ağzını açmaq olmaz. 30 dəqiqə sonra açıb yoxlaya bilərsiniz. Çöp şişlə yoxlayın. Əgər yapışmırsa, təmiz çıxırsa, deməli keksiniz bişibdir. Artıq keksim bişdi. Məndə 40-45 dəqiqə bişməyi çəkdi. Soyduqdan sonra üzərinə şokolad əridib tökmüşəm. Mən su buxarında şokoladı əridib biraz süd əlavə etdim. Siz istədiyiniz kimi üzərini bəzəyə bilərsiniz. Çox dadlı, yup-yumuşaq keks alınır. Əgər videomu bəyəndinizsə, bəyən düyməsinə basıb kanalıma abunə olmağı unutmayın. Reseptini videonun altında qeyd edəcəm. Kanalımda çox gözəl, çox dadlı reseptlər var. Mütləq videolarıma baxıb like qoymağı unutmayın. Hələlik, bugünlük də bu qədər.